Xeyirli uğurlu olsun qutumuz. Amin. Keçid alıram növbəti modelə. Bəh, bəh. Hələ Mülayim xanımmış. Gözəlliklər, həqiqətən bu gözəlliklərdir. Qızanə xanım yazır. Allah qorusun sizi, əzizlərim mənim. Çox sağ olun. Təşəkkür edirik Qızanə xanım. Mənə də o onun boyun hissəsidir. Veşilkaya keçir isə. Aha. Veşilkaya keçir məncə gör. Yox, üstdən keçir Murad. Aha, bəli, bəli. Yəni çox yuman ki, kəmər də bu modelindir. Prosta kəməri Şəlalə xanım yazır ki, roziniz bol olsun. Təşəkkür edirik, çox sağ olun. Dadaşova yazır ki, şişdik evdə. Əzizlərim, sabah gəlin inşallah. Sabah gəlin, bəli. Sabah gəlin bu gözəllikləri görün. Super bir modeldir xanımlar. Qol hissələri prioralı. Baxın, yaxa hissəsi qaşlı və kəməri qaşlı. Mən gəlim istəyirsiniz yaxından göstərim. Baxın, qolları prioralı. Baxın belə. Yaxa hissənin qaşları. Hər bir badamı sümbül. Çox rahat bir modeldir. Baxın, görün necə gözəldir xanımlar. Çox sağ olun. Bunu təqdim etdik. 38 ölçüsü yoxdur, amma istəsəz 42-ni, yəni dərzilərimiz, çox yaxşı dərzilərimiz var. Yığdıra bilərik. Aha, nə? Sizin hər gün bir dənə pıçıqsınız. Dadaşova yazır ki, səhərə sağ çıxsaq gələrik inşallah, əzizim. İnşallah. İnşallah gələrsiniz hər birini. Prosta dibdən onu da qeyd edim xanımlara ki, səhər mümkün olduğu qədər bir balaca, nə qədər geciksəz o qədər yaxşıdır. Mağazan adı podium. Mal satılar deyənə demirəm, xanımlar. Mallar hazırlanıb satışa çıxana qədər. Yox, elə saat 10-a qədər məncə hər biri hazır olacaq. Elə xanımlarımız saat 10-dan da gəlsələr, hər birini tez bir zamanda əldə edəcəklər. Məhsinin qrafikasını hər adam bilmir. İnşallah saat 8-də gələcək məhsin. Yazmıyor bir şey. Yox, hələ ki. Çox gözəl zarindən şalvarlı dəstimiz. Modelimizdir ki, makaronka. Baxın, vafli sizlərə təqdim edirəm. Bu modeli ki, varətliknin belə kənarı qaşlanandır. Necə? Xanım soruşur, tək qoftadır, deyirəm dəst dəst. Belə qaşlarlandı, buradan da istəsəz belə tənzimləyə bilərsiniz. Ölçülərimiz də qeyd etmək istəyirəm ki, xanımlar, 42-dən ta ki 52-yə qədər var. Bəli. Bu da belə modeli. Dadaşova yazır ki, dükkanı biz açacaq. İnşallah, əzizim, saat 10 tamamda olun. Siz açarsınız. Siz də. Nazı xanımla 10 tamam dükkan açsın, Nazı 9-dan yığır, mənə ki, haradasan? Deyirəm, çatıram. 5 dəqiqə keçir, yenə yazır, haradasan? Saat 9-dan çatır, ta ki saat 11-də gəlir. Tezə postunu paylaşır, Instagrama, story paylaşır, ay maşallah, bunu yaxşı edir. Hər şeyə paylaşır, bekarçılıq mən yada düşürəm. Əsas odur ki, unutulur. Darıxırıq da, Murad, sənsiz burada. Deyirəm, əsas odur ki, unutmuram. Necə gözəl bir Madonna yaxa bir modelimizdir, xanımlar. Yağı deyə, yağı. Pəh, pəh, pəh. Super, həqiqətən, möhtəşəm bir geyim. Qeyri-adi, yeniliyi axtaran xanımlar. Baxın, bax, budur. O zaman buyurun, alın. Bunlar çox super bir modellərdir, sizlərə təqdim edəm ki, Çin isə, yaxa isə belə valandı, arqanza ipeydən, baxın, ətək hissəyə qədərdir. Çox super bir modeldir. Arxa hissəsi zamokdan 44-dən 52-yə qədər ölçüləri iləndir. Sizin nəsə işiniz var, əqiq. Siz indi nə bildirərdiniz bu paltara əlavələri mən elədim. Bu modeli saxlayıb sizin üçün, yoxsa hansını?
Dadaşova yazır ki, vay vay, bu gecə yatdı yoxdur. Həqiqətən də çox möhtəşəm bir modeldir, xanımlar. Bu gecə yatdı yoxdur. Baxın, 5-ci qutumuz da gəlir inşallah. Aha, inşallah. Qeyd etmək istəyirəm ki, tango stildə biraz oxşuyur modelimiz. Çox gözəl, oturan bir modeldir, xanımlar. Ölçülərimiz isə 42-dən 50-yə qədərdir. Həqiqətən bu model möhtəşəmdir, çox bəyəndim. Növbəti modelimizi sizlərə təqdim edirik. Qiymət yeni olduğu üçün bəlli deyil, xanımlar. Aha, sevilən bir modelimizin, don modelimizin Tigr'da gəlir. Mənim modelin, əzizlər, Tigr printindədir, animal printlərdir. Baxın, belə super bir modeldir. Sizlərə təqdim edirəm. Çox rahat. İndirimlərimiz var, hələ də davam edir, xanımlar. Baxın, bu da çox qəşəngdir. Sizlərə orada həqiqətən bu cür də pismal olub ki, yo. Gözəlliklərin ələ ilki soyunlardan çıxıb. Baxın, super modeldir, sizlərə təqdim edirəm. Arxanın açıqlığı da problem deyil. Bax, hələ buradakı belə arqanza tor parça ilə arxanı da, önü də bağlaya bilərsiniz. Çox rahat modelinizdir. Nazik axşamınız xeyir olsun, Sevinç xanım. Baxın. Uzun balıq modelimiz var, bəli. Qiymətləri yenə deyək ki, mən xanımlara qeyd etmək istəyirəm ki, xanımlar, çox gözəl bir modellərdir, amma qiymətləri məncə o qədər də baha olmalı deyil. Bəli. İnşallah sabahlarım gəlin mağazaya və yaxud da gəlməyin. Nadaşova yazır rəqqasə Məryəm paltarı. Aha, çox gözəl bir model idi. Bəli. Mən düşünürəm ki, orta yaş xanımlarımız, gənc xanımlarımız sevəcəyi bir modeldir. Bu modeldə, bu model təkrar gəldi də. Hansı modeldir? Aa, bən bildim. Bəli, bəli. Yeni gəlmişdi, bitdi. Yeni gəlmişdi, bitdi. Üzünü görmədim ona görə. Zagulbada da var, çox sevilən modeldir. Həqiqətən də xanımların sevdiyi modelinizdir ki, sizlərə təqdim edirəm. Çox rahat bir modeldir. Bu modelin 48-50 ölçüsü mənim sifarişimdir. Biri Moskvaya istəyib xanımımız. Eşidmən, ne bilir? Demək 48-50 ölçüsü. Burada canlıdır. Yəni, hə, istirəm bu qızım biraz bəkdən. Dalin Mamed'də sifarişləri üçün. Baxın, belə super bir modeldir. Allah belə deyimsə ki, bu sarafan tipli modelini çıxardaq üstündən. Başqa bir şey giyinin üzərindən, baxın, kokteylin kimi başqa bir at qatın üstündən, çox super bir modeldir. İpey atlasdan, baxın, belə qaşlarından və yaxud da vilur pencəkdir. İşə giyin, kokteylin giyin, başqa bir donun və yaxud da ətəkli bir modelin üstündən. Nə ilə revist desə, elə də giyincəksiniz, çox rahat bir modeldir. Baxın, belə silli bir modeldir, xanımlar. Silli, xanım xatın, kübar modeldir. Keçir alıram növbəti modelimizə. Aha, növbəti. Növbəti bir don modelimizdir, xanımlar. Çox super bir modeldir. Artıq mən hiss edirəm ki, bunlar yeni kolleksiyamız, yeni kolleksiyamız. Yılbaşı modellərdir sizlərə təqdim edirəm. Yılbaşına aid konseptlərə, çıxışlara, partilərə rahat giyinə biləcəyimiz modellərdir ki, baxın, pəh-pəh-pəh, nə qəşəng, bir sev, işıq da düşür, par-par parıldır. Işıl, işıl, işıl deyir don modelimiz. Ölçülərimizi qeyd etmək istəyirəm, xanımlar. Məncə, böyük ölçüdür. 50-dən, aha, 50-dən 60-a qədərdir. 54, 56, 58, 60. Ay, maşallah olsun. Super, baxın, yaxın sizə belə ön sizə açıqlıq inandı. Çox super bir modeldir. Keçid alıram növbəti modelimizə. Nə gözəllik. Baxın, baxın, çox gözəl ətək bir modelimizdir. Xanımlar, bunların bizdə hər növü var. Hansı ki, onu deyim sizlərə, ipeyi, plisesi, atlası. Abbasova yazır, salam, hər vaxtınız xeyir, bazarınız bol olsun. Çox sağ olun, təşəkkür edirik. Bir seri də gəldi, baxın, bel hissəsi. Bel hissəsi rezindəndir, xanımlar. Manjetdə artılan, qaşlarına. Çox super bir modelimizdir. Buradan da belə at belə biser parçalandı, tor üzərindən qaşlarlandı. Çox superdir. Bir ipək qara atlasın,
koftanın çox altından rahat giyinə bilərsiniz bu modeli. Baxın, sizlərə təqdim edirəm. Çox gözəl bir modeldir. Xoşum gəldi bu modeldən. 42-dən ölçüləri 54-ə qədər, 42-dən 52-yə qədər. Aha, ay maşallah olsun. Növbəti modelimizi sizlərə təqdim edək xanımlar. Burada başqa nə var? Hə, bax xanımlar, həm baxqaldadır, həm normaldadır. Sizlərə bax təqdim edirəm. Qoy elə siz asmayın. Bax belə təqdim edirəm. Baxın əziz xanımlar, az öncə təqdim etdiyimiz don modelinin kiçik ölçüləri də gəlib. Qeyd edeyim ki, 42-dən ta ki 58-ə 60-a qədər ölçülərimiz bəli, var xanımlar. Baxın ətəyini də görün necə gözəldir. Bəli, patqlatqası var altdan. Çox super bir modeldir. Sizlərə təqdim etdi. Keçid alıram indi isə növbəti modelinizə. Keçid alaq. Görək burada başqa hansı modelimiz var. Bu nə gözəldiydi belə. Bunu çıxardaq, asaq. Maşallah olsun. Kakristə var idi. Yoxsa verdə də buna oxşar bir model. Elə Darkwind var idi. Darkwind idi. Bu Zarin. Bəli, bu Zarindi. Zarin də həqiqətən də Verdaya, Darkwinə bənzər çox modellərdir ki, qeyd etmək istəyirəm ki, materialları, tikilişləri çox superdir və onu da qeyd edeyim ki, xanımlar, qiymətləri də münasibdir. Bəli, bunlar hamısı Zarindir. Baxın, çox təhbəhba, hicablı xanıma, həç xanıma, stilli xanıma, hər xanıma uyğun bir modeldir. Ya, baxın. Nömrə 1 mal, nömrə 1 butikdən sizləri qarşılayır. Damla qaşlarla, badamı qaşlarla, varatnik hissələri atlasdan, qol kənarı atlas, ətək atlasdan, tor parça üzərindən atlas belə gözəl dizaynda işləmiş printlərdə. Baxın, çox super bir modeldir. Ölçü də maşallah 54 var, 54, 52-ni əlimdə tutmuşam. Aha. 54-56-ya rahatdır. Aha, gözəl bir modeldir. Çox altdan da patlatqa inandı. Çox super bir modeldir. Keçid alaq növbəti modelimizi xanımlar. Bəli. Baxın xanımlar, bu da bax indi qeyd etdiyim ətikin biserləti. Bəli, sadə versiyası. Sadə versiyasıdır. Bax, bel hissəri izinka dartılandı. Qafre pisi, baxın, belə ətikdir maşallah. Açılır, çox gözəl modeldir, sizlərə təqdim edirəm. Ölçülər 42-dən 48-ə qədər olsa da 50-52-54-ə də gedir. Çox rahat bir modeldir. Aha, ay maşallah. Baxın, sizlərə təqdim etdik. Keçid alıram indi isə yenə növbəti modelimizə. Zarin həqiqətən də çox gözəl modellər istehsal edir. Düzdür. Bu nə gözəllik. Başşahanə modeldir. Qiyməti bəlli deyil xanımlar. Sevilən bir modelimizdir. Bitmişdi, yenidən gəldi axır ki. Bəli. Bunu xanımlar bizdən çox soruşurdu. Qeyd etmək istəyirəm ki, ölçüləri 42-dən 50-yə qədərdir. Başqa rənglərimiz də çıxıb. Ola bilsin ki, siz canlını ortada izləmişsiniz. Bəli, bəli, onun kəməridir. Çox sevilən modelimizdir ya xanımlar. Bu arada onu bildirim. Gəlməklə bitməyi bir oldu. Baxın, sizlərə təqdim edirəm. Pəh, pəh, pəh. Modlu xanımlara var, modlu xanımlara var. Burada tiqil printdən gülləri iləndir. Atlas parçadan ətək hissəsi tiqil print, ətək hissəsi valanlarlandır. Bu da qoludur, qolundan da əlavə burada şifon parçası. Arxasını da xanımlara təqdim edək. Arxasını da təqdim edək. Baxın, belə bir arxasında örtüyü var. Görün nə gözəldir ya bu xanımlar, sizlərə təqdim edirəm. Çox rahat bir modeldir. Baxın, sevilən modeldir ki, tekrardan satışdadır. Keçid alıram indi isə növbəti modelimizə. Aha, növbəti. Başqa hansı model var? Va, bu da indi. Maşallah, bunlar yaxşı firmadır. Aha, bəli. Modelləri var, posta düzülüşləri İndi isə Atlas versiyası çıxdı. Düzülüşləri yaxşı deyil. Hansı düzülüşləri? Korobqaya daha düzməkləri bir-bir çıxır hər növündə. Demək. Bilmirsiniz, Murad hər detalı fikir. Bilmirdim, indi bildim. Bəli.
Bax, xanımlar, bu da ondan bax belə ətəyidir ki, sizlərə təqdim edirəm. Çox super bir modeldir. İpək Atlas'dan qafri bir ətəy, sadə. İpək Atlas. Paşaya və Könül yazır, podium, möhtəşəmsiz. Çox sağ olun, təşəkkür edirik. Yuqqaların qiymətini sizlərə təqribi demək istəyirəm ki, xanımlar. 100-110 arasıdır, bəli, qiymətləri. 110 arasıdır, sizə baxın, belə setka parçalardandır, dartılan rezinqadır. Ətəyin özü, bayaq dediyim kimi. Krep pambıq, qafre plisey, ipi atlas plisey, bir də pisellərdir. Bəli. 4-5 tür növü iləndir, 42-dən 48-50-yə qədər ölçüləri iləndir. Çox rahat bir modeldir ki, kokteylini giyinə bilərsiniz. Sizlərə təqdim etdim, keçid alıram indi isə növbəti modelinizə. Hansı ki, bu da çox sevilən. Aha, bəli, Zarin'dən sevilən bir dəstimizdir, xanımlar. Bu dəstimiz bitmişdi, xanımlar bunu çox soruşurdu. Bugün Instagramda çox adam bunu soruşurdu. Aha, həmin xanımlara buradan səslənək ki, sevdiyiniz bir model olan dəstimiz yenidən gəldi. Baxın, sizlərə təqdim edirəm. Bunun şalvardır. Necə? Şalvarı var bu. Bilirəm, bilirəm. Onu da təqdim edirəm, dedim, qalmasın. Bəli, Bahar xanımın zakazlarıdır. 55-317-17-71 səhifəmizdə qeyd olunur. Qeyd etmək istəyirəm ki, Zarində ölçülər xanımlar 42-dən 52-yə qədərdir hər bir modeldə. Zarində 52-dən 56-58-ə qədər. Aha, bəli. Belə də var ki, 60-a qədər. Qızayna xanım yazır ki, maşallah balama. Can, çox sağ olun, əziz. Baxın, belə. Modelimizi sizlərə Günları xəm yazır, salam, sport kurtqalarınız var mı? Bəli, var. O, wow deyilir, ha, wow sözü məsələ bunun üçün yaranıb. Görün, necə gözəl, bir ayaq belə qafri parça şifondan örtülür. Yaxı isə tor parça, ön hissədə taftadan gül. Bir dəyək buna düzlüşə baxın, görün necə gözəl. Gənirə yazır, yorulmayasız uşaqlar, darıxdımla. Biz də səndən ötürü darıxdıq, çox sağ ol. İnşallah ev günü istirahəti bitsin, gələcək. İnşallah. Bizə karobkalarımıza kömək eləməyə. Çox super bir modeldir, sizlərə təqdim edirik, baxın. Bu modelimizin qiyməti neçəyədir, yadında qalıb? Bu dəstimizin 200 manatdır. 290 belə arası. Aha, bəli, xanımlar. Qiyməti. Çox fərqli dəstimizdir, qiyməti də münasibdir olduqca. Bəli. Mən təqdim edirəm, bu da onlandır. Yəqin ki, ölçüləri böyük gəlib. Bəli, baxdaldadır bu yəqin. Aha, bəli xanımlar, 42-dən ta ki 56-58-ə qədər ölçülərimiz gəlib. Bəli, o dəstimiz gəldi axır ki, Gülya xanımın sifarişləri. Kim istəmişdi ya xanımlar, gəlsin, gəldi bu model, təkrar gəldi özdə. O kəməri bancıq olandı, o mənim sifarişimdir. Hamısı? Bu xanımlar, deməli bir yolu var da. Ay, maşallah. Onun sesəncə sifarişində çıxır. Xanımlar, əldə etmək üçün tələsin. Bu model bizim çox sevilən dəstimiz oldu. Nazlı sifarişlərini götürməmiş, siz gəlin, alın. Bəli. Neçə o kişi sifariş? Sevinç xanım yazır ki, Allah işinizi avant etsin, möhtəşəm, Allah sizləri qorusun. Çox sağ olun, təşəkkür edirik Sevinç xanım. Bir də bunu tutmaq. Bəli, mən tuturam, siz də kəməri tutun, zəhmət olmasa. Baxın, görün necə sizlərə. Həqiqətən, bu xanımlarımızın üzərində o qədər gözəl qalıb bu dəstimiz. Çox möhtəşəm, sevilən bir modelimiz oldu. Qeyd etmək istəyirəm ki, xanımlar, iki dəfə gətirdik, bitdi. Çox sevildi xanımlarımız tərəfindən, yenidən gəldi. Baxın, ölçüləri ilə mağazamızda yaxınlaşıb baxa bilərsiniz. Vilurdan da poxtası ilə. Ayla xanım yazır ki, mənimdir o. Yəqin ki. Aha, yəqin ki, xanımın sifarişidir. Bəli, sizlərə təqdim edirik. Keçin alın. Bu kostyumumuzun qiyməti neçədir, Nazlı xanım? 200. Keçin alıram. 180-200 arası belədir. 200 manat. Ya, mənə elə gəlir.
Yox, bu fərqlidir. 46. Bəli, bəli, yeni modelimizdir bizim. Bəli, bu da çox sevilən modeli olacaq. Çox gözəl modeldir. Hansısa var, sadə pendiyin altından rahat giyin, gedişə. Gedişə, kokteylini giyin, qaşlarla, brilliantlarla. Bəzət, çox rahat bir modeldir ki. Bu da qiymət inşallah sabah xanımlar. Baxın, ön hissədən bəli, bu zolmada da var. Baratniksa, ax kartlar, kəməri. Çox super bir modeldir, sizlərə təqdim edirəm. Baxın, arxa hissədən də gənc kilolu, orta yaş, hər yaşa uyğun modeldir. Bizdən də Sevinç xanım, Qədəbəyə qucaq dolusu salamlar. Bəli. Ülkər xanım yazır, mən də istəyirəm, çox gözəldir əldə etmək üçün, tələsin Ülkər xanım. Sizlər, baxın, yanından belə zamuqlandır. Çox super baza platya modeldir ki, canlıda olduğumuz üçün WhatsApp-a baxa bilmirik xanımlar. İncəy və yaxud atqı ilə də rahat giyinə bilərsiniz. Canlı bitsin. 42-dən 48-ə qədərdir. Mesela...